İndiyədək 2636 vergi ödəyicisi dövlət dəstəyi çərçivəsində ödəniş alıb. Həmin vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı 24463 nəfərdir. Fərdi və mikro sahibkarlara maliyyə dəstəyi proqramı da həyata keçirilir. Bugünədək 16502 sahibkar müraciətini göndərib. Sahibkarlar bu çətin günlərdə dövlətin onlara dəstəyini yüksək qiymətləndirirlər. Bu çətin günlərdə sahibkarlarla göstərilən maddi dəstək bir daha sübut etdi ki, sahibkarlar hər zaman dövlətin diqqət mərkəzindədir və cənab prezidentimizin də qeyd etdiyi kimi dövlət sahibkarların yanındadır. Bu ağır pandemiya günlərində dünya iqtisadiyyatının böhranlı vəziyyətində dövlətimizin xüsusi qayğıya ehtiyacı olan şəxslərə, işsizlərə və bir qrup tələbələrə təhsil haqqını ödəməsini öz üzərinə götürməsi ilə yanaşı sahibkarlara göstərdiyi bu dəstək də sübut etdi ki, Azərbaycan sosial ölkədir, sosial yönümlü siyasəti. Belə bir çətin şəraitdə, belə bir çətin vəziyyətdə, yəni dövlətin bizim işçilərə, bizim sahibkarlıq subyektinə göstərdiyi bu yardıma görə öz təşəkkürümüzü bildiririk. Həm cənab prezident İlham Əliyevə, həm də cənab nazimimiz Mikayıl Cabbarova çox sağ olsunlar. Və hətta biz mətbuatda oxumuşuq ki, başqa vergi tətilləri, vergi güzəştləri də nəzərdə tutulub. İnşallah güman edirik ki, ondan da yararlana biləcəyik. Yəni bu günlərin belə deyək də təxminən bir 50-60% bizim o əmək haqqı fondunu ödəmək üçün bizi qane eləyir. Bizdə olan məlumata görə yenə davamı olacaqdır. Yəni davam yenə olacaqdır. İqtisadiyyat Nazirliyinin məlumatına görə indiyədək muzlu işçilərə əmək haqqının müəyyən hissəsinin ödənilməsi və sahibkarlara dəstək proqramı çərçivəsində 10914 vergi ödəyicisi onlayn sistem vasitəsilə müraciət edib. Həmin vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı 124510 nəfərdir.